Şəfa Vəli. Quşxanadan reportaj. Kirayə qaldığımız ilk mənzil idi. 2 mərtəbəli sayılırdı. Amma 1-ci mərtəbəsi yarı zirzəmi idi. Orda ev sahibinin ötən əsirdən qalma 1-2 dəmirdömrü vardı. İşıq xətti yox idi deyə ailəmizdən heç kim 1-ci mərtəbədəki iç-i 2 otağa girməyə maraqlı deyildi. 2-ci mərtəbəsi də iç-i 2 otaqdan ibarət idi. Elə bel bu evi tikən rəhmətlik fakir kişi qapı pəncərə üçün artıq xərç çəkmək istəməyib. Həm yazığın adından da göründüyü kimi çox kasıb olub. Fakir türkçe ləhcəsində kasıb deməyidi. O üç çək otaqların lap çərisində olanında anam acıların və mən yatırdıq. Üzünə gün düşəndə bir əskər çarpaısı, bir də yığılıb açılan səfər çarpaısı qoymuşduq. Bir-birindən xoşu gəlməyən atamla qardaşım yan-yana yatırdılar. Onların bir-birinə olan acı və soyuq münasibətləri gün-gündən ehtiyacın əlləri ilə itilənir, kəskinləşirdi. İşləməyə üzü olmayan atamı və adı məktəbin şagirdi kimi ildən elə jurnala xala xətir köçürülən qardaşımı tək bircə şey birləşdirirdi. Acanda üstümə qışqırıb yeməyə bir şey istəmələri. Diksinirdim bu qışqırıqlardan. Çiyinlərim titrərdi. İkinci kurs tələbəsi idim. Amma yaşım hələ 17 idi. Qohumlarım isə gözlərimdən 67 yaşlı bir qarı boylandığını deyirdilər. İnandırdım. Nə yalan deyim. Çünki o qarını özüm də görürdüm düz gilərdə. Anamla böyük bacım şirniyyat sexində işləyirdi. Sexin müdiri Taclı Səyavş idi. Səyavşın kişi adı olduğunu bilirdim. Amma Taclı Xətayinin sevda tacı idi nəzərimdə. Ona görə də Səyavuşun oğraçlığına qarşı içimdə böyüyən nifrəti taclı kəlməsilənin 1001 sancı ilə doğduğu kinayəli təbəssümün köməyi ilə böyməyə qoymurdum. Bilirəm, hamının oğraş deyəndə qız gəlinin ismətinə əl uzadan, nəfsinə hakim olmayan birini təsəvvür edirsiniz. Səyavuş elə deyildi. O arvadə Zeytəxanım ilə pişik itdən qorxan kimi qorxurdu. Sita xanımın Sasha çağırdığı səyavşa hamı müəllim deyirdi. Ona oğla şadna mən qoymuşdum. Gün ərzində hər işçiyə cəmi bir şirniyyat verirdi. Bir stəkan da çay. O da dəmin axırında. Yəni dəmkişin dibindəki qara çayın üstünə təzə qaynar su tökülər, onunla işçilərə çay verilər. Sonra da dəmkiş yuyular, müştərilər üçün təzə çay dəmlənərdi. Anam öz yaxında çayını şirniyatsız içər. Payını çağıza büküb çantasına qoyar. Mənə gətirərdi. "İnstitutda yeyərsən." deyərdi. Mən o şirniyatı çantamda dərsə aparardım, amma yeməzdim. Olduğu kimi evə qaytarardım. Atamın gözündən oğurlanıb qardaşımla balaca bacımın arasında tən yarıb ölürdüm. Özlərinə də bək-bək tapşırırdım. Anam da bilməsin ha. İkisi də gözlərindəki parıltı ilə başlarını yelləyərdilər. Yəni ki, baş üstə. Ellər də bacımla qardaşımın mənə sadiqliyi yalnız bu sirrin hələ də açılmamasıdır. Səyavışın oğurluğu hər axşam anamı danlamağımdaydı. O işçilərin çantasını hər günün sonunda şəxsən yoxlayardı ki, birdən kimsə şirniyyət oğurlayar. Anamın çantasındakı şirniyyatı hər axşam görürdü. Hər axşam anama şübhəli nəzərlərlə baxırdı. Hər axşam cır səsindən ən cırıltrılı yerinə salar, cığırardı. Sayın ordakı şirniyyatları. Hər axşam da şirniyyatların sayı düz gələrdi. Və Səyavuş süni təbəssümlə anamın üzünə baxıb irişərdi. Yenə tələbə qızımı saxlamsam payını, anam. Bax Səyavuşun oğulaşlığı burdaydı. Bilə bilək ki, anamın çantasından bir şirniyyat çıxacaq. Yenə hər axşam eyni tamaşanın birinci hissəsinə oynayardı. İkinci hissəsinin baş rol ifaçısı Atam idi. O heç bir səyahətdən istedadsız aktyor deyildi. Atam hər axşam anamın işdən çıxma saatında özünü darvazaya yetirir. Anam dölmənin başında görünənədək gözləyərdi. Elə ki, anamın cırıq parça başmaqları dörməmizin tozu üstündə asta-asta sürünürdü. Atamın səsi bütün qonşuların bağçalarını yarım metrlik torpaq parının bu tərəfinə bizim həyətə dəvət edirdi. Gülüm, dön səhləbimin dükanından bir paçkada siqaret al. Atam anama sevdiyindən gülüm demirdi. Anamın sənədli, sübutlu adı idi gülüm. Və mən bilirdim ki, anam səhr saat 7-dən axşam 9-aadək ayaq üstə dayandığı səxtə yox. Elə bu dölmənin başlanğıcındacə yorulur. Ösüdə onun bütün əzələlərinə, damarlarına, hətta lap ürəyinin içinə də atamın bağırtısı ən ağır yük kimi çökür. Və anamın dörd uşağı ilə bağlı bütün arzuları bu ağırlığa dözə bilmir. Axonun arzularında böyük qızına təzə ayaqqabı, tələbə qızına təzə çanta, oğlunu hazırlığa qoymaq üçün bir sarı əllilik Zombi şeyinin nisiyə aldığı dəftərlərin pulunu qaytarmaq vardı. Anam darvazadan içəri əlində siqaret girəndə, atam bütün gücünü sərf edərək səhnə manevrini dəyişirdi. Boynunu içə çəkir, saralmış və seyirləmiş dişlərini göstərək göstərə, göstərə irişir. Özağlınca anamı qılıqlayırdı. Ay gülüm, bu gün də iş tapmadım ey. Gir neynirsən? Makarondan zaddan al, süzək yeyək. Anam gözlərini qaldırıb onun üzünə də baxmazdı. Sanki ayağının altındakı torpaqla danışırmış kimi pıçıldayardı. Səfəranın çantasında qalbasa ilə çörəyi var. Hər axşam 2-ci mərtəbəyə qalxan pilləkənin başında qalbasa qızardırdım. Hər axşam qonşulardan utanardım. Hər axşam qalbasa dilimlərinin sayını qəsdən atama az deyirdim. Hamiyə 3 dilim bölürdüm gizlətdiyim iki dilim isə çörəyin arasında qardaşıma tərəf ötürürdüm. Xəyalım o kiçik, tək gözlü qaz pəltəsindən çox-çox uzaqlarda olardı. Mən yazıçı olurdum. Kitabım çıxırdı və bütün qonşularımız mənimlə nə vaxtsa qonşu olduqları üçün fəxr edirdi. Göz qapaqlarımızın, arzularımızı yuxularımıza daşımaq üçün bir-birinə qovuşanda teatrın pərdəsi enərdi. Bu boyda dərdin azarı olub-olmasın içində qardaşım quşbazlıq edirdi. Hardansə 5-10 göyərcin əldə etmişdi. Adı məktəbdə bir jurnaldan o birinə ildən elə min minnətlə köçürülən qardaşım üçün bütün dünyanın ləzzəti göyərcinlərin səmada azadlığı qorxaraq yaşamasındaydı. İnstitutdan gələndən düz axşama kimi elə hey eşidirdim. Ayda, boş cilli qanadları necə açdı. Bravo. Çəkillik yerə millənir. Ya da səsin tonu biraz başqacə olurdu. Qardaşım intiqam eşki ilə bağırırdı. Tapsam, gözünün içinə tüpləcəm, əcəblə sçovlun. Gecə gəlib iki göyərcilimin sinəsini yeyib gedib. Məni də maraq biriyirdi. Sçovlular niyə göyərcilinin yalnız sinəsini yeyir ki? Bu sualımın cavabını hələ də bilmirəm. Hər dən də söz arası qardaşıma deyirdim. Tə ki o sçovulu tuta biləsən gözlərinin içinə tüpürsəməsən də olar. Qardaşım gülürdü. Yay tətilinin ilk günlərində Nahara az qalmış qapımızda bir ağ maşın dayandı. O maşınların yumruqluğu və qıvıraqlığı xoşuma gəlirdi. Özlüyümdə onlara add da qoymuşdum. Yumurtamaşın. Hə, yumurta maşının üstünə iri hərflərlə Al TV yazılmışdı. İçindən yaşıl paltarlı, qara saçlı üzündən nağıl kitabındakı çüpəcirəm qarı illüstrasiyalarına oxşayan qız və gözləri biç-biç parıldayan boz köynəkli cins şalvarlı oğlan çıxdı. Qızın əlində mikrofon, oğlanın qoltuğunda video kamera vardı. İkisi də ard-arda arda bizim balaca darvazadan içəri tәпildilər və bir-birinə baxıb qımışdılar. Piləkənin başında dayanmışdım. Onların qımışmaqlarının səbəbini anlamağa çalışırdım. Amma onlar məni görmürdülər. Bir-birinin necə tora salacağı barədə düşündükləri hər ikisinin gözlərinin içindən şلالə kimi axıb parıldayan yanaqlarına səpələnirdi. Onlar məni görmürdülər. Amma mən onları reklam afişəsi kimi oxuyurdum. Heç də maraqlı cümlələr yazılmamışdı bu mətndə. Elə ona görə də mən onların həyassız baxışmalarını yarada kəsməli oldum. Səsim cırı idi, bilirdim. Amma saitləri bacardıqca dilimin arxası ilə deyəndə öz yaşıma uyğun səs çıxara bilirdim. Bunu uzun zaman gizlincə məşq edib öyrənmişdim. Bacardıqca o cadan və qalın səslə dedim: "Sizə nə lazımdır, xanım?" Hə, qıza müraciət etmişdim. Əgər qarşımızda bir kişi və bir qadın varsa, bizə ilk olaraq qadına müraciət etməyi öyrətmişdilər. Qardaşma isə əksinə. Bu bizim milli mentalitetin qəhvəyi rəngli qanunlarından biri idi. Onucələ qəhvəyiçi. Elə qəhvə kimi idi. Kimisi sevirdi, kimisi yox. Biri əməl edirdi, o biri gülüb keçirdi. Biz televiziyadan çəkilişə gəlmişik. Qızın səsi çox qəşəng idi. Elə bir heç bizim heyətdə yox. Elə televizorda danışırdı. Kimi çəkəcəksiz? Bu dəfə oğlan sinəsini irəli verdi. Aşağıdan yuxarı açıqgöst nəzərləri ilə əynimdəki sadə sarı donumun ətəyini süzdüyünü görürdüm. Əlimlə donumun ətəyini dizimdən bir az da aşağı dartışdırdım. Deyəsən oğlan onun baxışlarının istiqamətini təyin etdiyimi anladı. Üzünü qoltuğundakı kamerasına tərəf çevirdi. Uzada-uzada izahat verməyə başladı. Bizi sizin qonşunuz Quşbaz Şakabra göndərdi. Quşxanadan reportaj hazırlamaq istəyirik. Şakanın göyərcinləri qardaşımın balaca quş damındakı göyərcinlərdən ən azı 5 dəfə çox idi. Üstəlik həyatının yarısını quşxana eləmişdi. Daşdan tikdir deyib balaca damlar yetməzmiş kimi, dəmir çərçivəli həyətinin tən yarısını da ipdən hörülmüş torlarla səpərləmişdi. Bunu öz gözümdə görmüşdüm. Şakanın arvadı Səbinə yataq otağının pərdələrini yeniləmək istəyəndə partsanı biçmək üçün məni çağırmışdı. Mən də qonşuda ölmədə yaşayan xalamı yanıma salıb getmişdim. Operator oğlanın izahatından sonra şakanın quşxanası gözümün önünə gəlmişdi. Qeyri-ixtiyari düşündüyümü dilimə gətirmişdim. Niyə öz quşxanasını çəkdirmir ki? Qorxur gözdəyə? Qızla oğlan bir-birinə baxıb ürəklə güldülər. Mənim də dodağım qaşdı. Gözləmədim ki, onlar gülməklərini bitirsinlər. Səsimi qalınlaşdırmağa da çalışmadım iç dedim. Qardaşım harda isə buralardadır. İndicə gələcək. Siz keçin sərində, meynənin altında oturun. Razılıqla başlarını tərpəttdilər. Keçib oturdular. Amma yenə gülməklərinə davam etdilər. Yuxarıdan aşağı əyilib onlara çay təklif etmək istəyəndə ata ilə göz-gözə gəldim. Səndə mə ata ilə meynənin o biri tərəfində. Quş damının yanında imiş. Onun həmin an nə fikirləşdiyini Niyə tarza açılarkən irəli çıxmadığını hələ də bilmirəm. Amma baxışlarımız toqquşanda atamın gözlərinin içindəki qızartını görəmiş və Əsən dodaqlarını, hətta düyünlənmiş yumruqlarını da gördüm. Bu ovras mənə tanış idi. Atam özünün varlığının necə dəyərli olduğunu isbat etməyə çalışanda həmişə bu rolu oynayardı. Qəribədir ki, Atamın əsəbi adamın mərmər heykəlinə bənzəyən duruşu televiziya işçilərinin gülüşlərini kəsməmişdi. Onlar hələ də pıqıldayırdılar. Qərarı aldım ki, təklif etmədən də reportyorlara çay aparmaq olar. Çaydanı doldurup qazın üstünə qoydum. Kibriti yenicə əlimə almışdım ki, arxadan boynuma dəyən zərbədən başım çaydanın üstünə əyildi və çaydan sinəmə açdı. Soyuq sudan sinəmin və qarnımın üşüdüyünü hiss etdim. Alnımda isə istiliyi vardı. Zamanın o kəskinində nə baş vermişdi? Hələ də həqiqəti bilmirəm. Amma məni vuranın atam olduğuna əmin idim. O qeyrətini sığışdırmamışdı ki, evin kişisi evdə ola ola tələbə qızı qonaqları qarşılayıb, oturmaq təklif edib. Özü deməsə də, mən bilirdim. Bilirdim. Bir də həmin günün axşamını xatırlayıram. Xatırlayıram sözü biraz xəfif səslənir əslində. Çünki o axşamı heç unutmadım. Anam başımın üstündə dayanmış, beşman baxçalarını özümə zölləmişdi. Elə bil anamın ürəyindəki bütün arzuların qanadı qırılmışdı. Böyük bacımın əlində fincan, qapıdan eşiyə sürətlə çıxdığı da yadımdadır. O qardaşımın həmişə göyə millənən chil-chil göyərçinə bənzəyirdi. Atamsa Atam boynunu yazıq-yazıq büküb gözaltı anamı süzürdü. Onun duruşu ilə baxışı arasındakı fərqi də dərk edirdim. Göyərcinləri ovlamaq üçün marxa yatan suçovla bənzəyirdi. Bütün bu qeyri-adi bənzətmələrin içində özüm də vardım. Bir dəfə göyərcinlərdən biri, ən zəyfi səndirliyə-səndirliyə quşdamına doğru gedərkən başını su qabının tilinə çatmışdı. O gündən sonra Onun sol gözü tutulmuşdu. Yalnız sağ tərəfini görürdü. Qardaşım onun suyunu da, yemini də həmişə sağ tərəfinə qoyardı. Mən də həmin quş kimi idim. Eynil onun kimi. Yalnız bir fərqlə. Mən solumu görürdüm. Sağımda nə varsa, o gündən bəri hamsə mənim üçün tünd boz rəngdədir. Bolsun 100 çalarından ən möhtəşəmi Elə tünd qoz imiş. Elə həmin günün səhəri qardaşım əsiz çavulun gözünün içinə tüfrə bilmişdi. Əlinə bıçaq alaraq atamı hədələmiş. Evdən özü-sulu getməsini söyləmişdi. O da bir iki lazımlı əşyasını götürərək yazlıq addımlarla tini dönmüşdü. Atamın yoxluğunu təkçi evdəki əskiyə çarpaçı hiss eləmişdi. Daha cırıldamırdı. Susmuşdu. Qardaşım atamın gedişinin arxasınca quşlardan da əl çəkmişdi. Hamsını dəyər dəyməzliyə şakaya satmış, anamın işlədiyi şirniyyat dükanında yük daşıyan fəhlə kimi işə düşəlmişdi. ATV-nin axşam xəbərlərində isə quşxanadan reportaj birbaşa da efirə getmişdi. Mən həmin sujetin təkrarına həftə sonu xəbərlərində baxmışdım. Qardaşım quşların cütləşmə vaxtını, uçuş trayektoriyasını Hatta cinslərin xarakterik xüsusiyyətlərini elə gözəl izah eləmişdi ki, həm onun gələcəyin qurçuluq mütəxəssisi olacağına inanmışdı. Səhifədə bir kənarda dayanaraq, əlindəki qələmlə oynayan, arada gözünün yaşını silərək darvaziyə tərəf təlaşla baxan kiçik bacımı da görmüşdüm. Mənə maraqlı gəlmişdi ki, niyə onun gözlərindəki təlaş yaşa dönmüşdü. Axı o, hələ qanadları bəlkəmiyən Uçmağın yalnız xeyalını görən göyərcin balası idi.